meşhur video kadrlar var. Heydər Əliyev Fondu tərəfindən dəstəyə, sosial müdafiəyə ehtiyacı olan ailələrə göndərilən humanitar yardımın da dalına keçirlər. Və bu video kadrlar var. Hər kəs bunu görüb və nifrət edib bu adamlar. Ki, nə qədər yardım göndərilib, bunun filan faizini götürək, bazarda sataq. Ha, bu qədər alçalıq ola bilər, vicdansızlıq ola bilər. Ha, bu insanlar özlərini biabır edirlər. Bizim iqtidarımıza ləkə vururlar. Və əgər kimsə hesab edir ki, bu onlar üçün nəticəsiz qalacaq, səhv edir. Mən hesab edirəm ki, artıq hər kəs başa düşüb ki, dövlət məmuru nümunə olmalıdır. Dövlət məmurunun fəaliyyətindən yerlərdə insanların dolanışığı, insanların rahatlığı aslıdır. Və onlar elə işləməlidirlər ki, daim insanlarla bir yerdə olsunlar. Mənim tövsiyələrimin içində bu tövsiyədə xüsusi yer tutur həmişə. Sizə də deyirəm, siz insanların içində olmalısınız. Onlarla daim təmasda olmalısınız. Onların qayğıları ilə yaşamalısınız və imkan daxilində çalışmalısınız ki, onlara kömək edəsiniz.